Salam, xoş gördük əziz izləyicilər. Editor TV-nin ilk yayım günündə gündəm müzakirəsi proqramında sizinlə mənəm, Fərid Şahbazlı. Ölkəmizdə və dünyada baş verən mühüm hadisələrin müzakirə olunduğu gündəm müzakirəsində bu dəfə sosial şəbəkələri və onların siyasi prosesləri olan təsirlərini müzakirə edəcəyik. Bu bir reallıqdır ki, adını sosial şəbəkə qoyduğumuz bu virtual platformalar artıq uzun zamandır ki, sosiallıqdan çıxıb siyasi və ideoloji mübarizələrin, eyni zamanda münaqişələrin baş verdiyi, bu münaqişələrin alovlandığı bir platformalara çevrilib. Təsadüfi deyil ki, yaxın keçmişdə dünyanın bir çox ölkələrində, yaxın şərqdə və bir sıra qonşu ölkələrdə baş verən qarşı durmaların, siyasi çəkişmələrin və hətta hakimiyyət çevrilişlərinin müəllifi dırnaq arasında məhz sosial şəbəkələrdir. Günümüzün danılmaz reallığına çevrilən sosial şəbəkələr artıq bütün ölkələrdə cərəyan edən proseslərə təsir edir, ictimai rəyin formalaşmasında həlledici rol oynayır. Azərbaycanda da sosial şəbəkələr gündəmin müəyyən olunması, eyni zamanda proseslərin aktiv hala gəlməsində çox mühüm rol oynayır. Bugün sosial şəbəkələr xüsusilə də siyasi aktorların, siyasi partiya nümayəndələrinin və siyasi qüvvələrin öz ideologiyalarını yaydığı, öz siyasi düşüncələrini bölüşdüyü mühüm bir virtual platformaya çevrilib. Bəs sosial şəbəkələrin Azərbaycan segmentində ümumi mənzərə nədən ibarətdir? Biz sosial şəbəkələrin imkanlarından faydalı şəkildə istifadə edə bilirikmi? Sosial şəbəkələr Azərbaycanda gedən siyasi proseslərə necə təsir edir? Və ümumilikdə sosial şəbəkələr siyasi təbliğat vasitəsi kimi bugün dünyada hansı mövqedədir? Bütün bu suallar və mövzular ətrafında Azxabər.com informasiya portalının baş redaktoru Hacıbəy Heydəri ilə söhbət edəcəyik. Azxabər.com-un sosial media hesabları ölkəmizin və dünyanın gündəminin ən çox müzakirə olunduğu virtual platformalardır. Bu mənada Hacıbəy Heydərli ilə bugün sosial şəbəkələri və onların siyasi proseslərə və gündəmin dəyişməsinə olan təsirlərini müzakirə edəcəyik. Xoş gəlmişsən Hacıbəy. Xoş gördük Fərid. Mən də salamlayıram sizi və eyni zamanda Editor TV-yə uğurlar arzulayıram. Həqiqətən də Azərbaycan internet məkanında Editor Az saytının xüsusi rolu var idi və düşünürəm ki, Editor TV də bundan sonraki fəaliyyətində sırf Azərbaycan reallıqlarını çatdıra biləcək insanlarımıza. Mən də sizin fəaliyyətinizə uğurlar arzulayıram. Çox təşəkkür edirəm. Biz də sizin bizim ilk qonağımız olmağınızdan böyük məmnunluq hiss keçiririk. Hacı bəy, mən qeyd elədim sözümün əvvəlində. Həqiqətən də sosial şəbəkələr bu gün günümüzün dəyişməz bir reallığına çevrilib. Yəni siz bilirsiniz ki, biz əlbəttə bugün onun daha çox mediaya və siyasi proseslərə olan təsirindən danışacağıq. Amma sosial media, sosial şəbəkələr eyni zamanda ümumiyyətlə gündəlik həyatımızı yönləndirən bir prosesə çevrilib. Və siz də Azərbaycanda sosial şəbəkələrdən aktiv istifadəyə başlayanda hələ açıq demək lazımdır ki, Azərbaycanda bir çoxları sosial şəbəkələrin gücünü dərindən dərk eləmir, onun bugünkü vəziyyətdə güclü proseslərə təsir imkanına malik bir platform olacağını düşünmürdü. Və bugün bu reallıqdır ki, rəhbərlik etdiyiniz Azxabərin sosial media hesabları ölkəmizdə ictimai siyasi rəyin formalaşmasında mühüm bir təsirlər göstərir. İlk sualım belədir. Ümumiyyətlə, sosial medianın, sosial şəbəkələrin Azərbaycan segmentində nələr baş verir? Kənarda mənzərə necə görünür? Ümumiyyətlə, çox maraqlı bir sualdır. Həqiqətən də mən deyə bilərəm ki, xüsusən 2010-cu ildə bizim yəni Azxabər.com saytının Facebook səhifəsi və saytı fəaliyyətə başlayıb. İlk başlarda təbii ki, biz gördük ki, sosial şəbəkələrə işte ciddi bir media orqanı və yaxud da ciddi bir platforma kimi baxmırdı insanlarımız. Və belə deyək, daha çox tanışlıq, biraz qeyri-ciddi mövzular burada gündəmdə idi. Amma artıq illər keçdi və biz gördük ki, artıq sosial şəbəkələrin də siyasi bir platformaya çevrilir və bugün günümüzdə Azərbaycanda və dünyada bir çox ölkələrdə, belə deyim də, ölkə gündəmini, ümumiyyətlə ölkənin ən aktual mövzularını özündə birləşdirən bir platformadır sosial şəbəkələr. Bu baxımdan da mən deyə bilərəm ki, artıq bizim həyatımız sosial şəbəkələrdən ayrılmaz bir parçaya çevrilib. Adi bir insan səhər yuxudan duran kimi ilk iş nə olur? Gözünü açan kimi açsın telefonu, baxsın ki, hansı xəbərlər var, hansı məlumatlar var. Və bu təkcə heç də ictimai siyasi şəxslərə aid deyil. Adi belə deyək, gənclərdən tutmuş, ümumiyyətlə bu sahə ilə məşğul olmayan insanlar belə hamısı izləyirlər. Və bir növ sosial şəbəkələrin də həyatımızda önəmi odur ki, bəlkə də siyasətlə, ictimaiyyətlə maraqlanmayan insanlar belə artıq məcburdurlar ki, o məlumatları əldə etsinlər. Çünki belə deyim də, ola bilər ki, insandır, heç həyatında onun üçün dəxli yoxdur hansı proseslər baş verir. Tutaq ki, rəssamdır və yaxud da başqa bir dizaynerdir. Amma artıq sosial şəbəkələr o qədər siyasiləşib ki, o adam istəsə də, istəməsə də həmin dəqiqə o məlumatı əldə edir. Və belə deyək, bir 10 il, 15 il öncə hansısa bir hadisə baş verəndə siyasi, sosial və yaxud digər sahələrdə bundan çox kiçik bir camiyanın xəbəri olurdu. Tutaq ki,
qəzet oxuyan insanlar, bəli, televiziya baxan insanlar. Amma sosial şəbəkələrin önəmi odur ki, bugün dünyamızda, ölkəmizdə baş verən ən xırda məsələ belə gündəmə çevrilir. Hər kəs bundan məlumat əldə edir. Demək olar ki, insanlar siyasiləşir. Yəni əslində artıq sosial media siyasi meydandır, mən deyərdim hətta. Hazır, çox doğru deyirsən. Hətta mən bir şey müşahidə edirəm ki, hətta bugün ölkəmizin professional media qurumları belə sosial şəbəkələrin sürətlə çata bilmir. Və bir çox hallarda sosial şəbəkələrdə yayılan məlumatları təkzib etməklə ancaq gücləri çatır. Çünki informasiya o qədər sürətlə yayılır ki, informasiya o qədər sürətlə cərəyan edir ki, bəs belə olan halda siz özünüz bir böyük bir xəbər agentliyinin rəhbərisiniz. Necə fikirləşirsiniz? Sosial şəbəkələrin bu qədər güclü olması, sürətlə güclənməsi gələcəkdə və bu gün də biz onun fəsadlarını görürük. Həm ölkəmizdəki ictimai siyasi sabitliyə mi deyim, həm ümumiyyətlə insanların ümumiyyətlə həyatına çox ciddi zərərləri ola bilərmi? Yəni bunu qarşısını almaq üçün professional media qurumları hansı addımlar atmalıdır? Çox aktual bir mövzudur, Fərid. Mən düşünürəm ki, həqiqətən də biz bunu düşünməliyik. Biz düşünməməliyik ki, hansısa bir gərgin məqamda nə edək. Yəni sakit dövrlərdə biz bunu düşünürük. Çünki biz müharibə şərtində yaşayırıq və özünüz gördünüz ki, aprel döyüşlərindən sonuncu İyul döyüşlərində biz gördük ki, həqiqətən də düşmənimiz bu mövzuda çox aktivdir və belə deyək, Azərbaycan adında profillər var, yüzlərlə profil. Mən hətta araşdırma aparmışam ki, onlar uzun illər fəaliyyət göstərirlər sosial şəbəkələrdə, hansısa tutaq ki, bir Azərbaycan adlı profil açırlar. Heç kimin tutaq ki, hansısa bir aktual mövzular haqqında fikirlərini bildirirlər, hansısa səhifələrdən, qruplardan paylaşımlar edirlər. Bir növ özlərinə bir auditoriya yığırlar, 3000, 5000 nəfərli dost yığırlar. Heç kim bilmir ki, bu düşməndir. Heç kim bilmir ki, bu ermənidir. Amma artıq hansısa bir həssas məqam olanda bir dezinformasiya yayır və artıq onun da özünə görə bir kütləsi var. Bəli. O məlumat yayılmalıdır. Hətta bu iyul döyüşlərində mən gördüm, bizim Azxəbər adında da bir qrup açılmışdı, səhifə açılmışdı. Orada dezinformasiyalar, belə deyək, düşmənin maraqlarına xidmət edən məlumatlar yayılmalıdır və mən araşdırdım o profili kim açıb, onu tapdım. Və baxdım ki, bir nəfərdir Azərbaycanlı adında bu profili açıb və bugünə qədər çox aktiv fəaliyyət göstərib. Hansısa bir məlumat olanda məsələn, inandırmaq üçün onu 500-600 qrupda paylaşıb və hər zaman da Azərbaycan belə deyək, bölünməsinə xidmət edən məlumatları paylaşır. Tutaq ki, İranla bağlı, Ermənistanla bağlı, Rusiya ilə bağlı hansısa bir həssas məqamlarda bu məlumatları paylaşıb, özünə bir auditoriya toplayıb və bu gün həssas məqamda o həmin o topladığı belə deyim də ictimai rəydə maraqda olan o kütləni Azərbaycan əleyhinə istifadə edir. Doğru deyirsiniz. Sanki bu dəfə Ermənistanın Azərbaycan torpaqlarına olan təxribatı Ermənistan yalnız silahlı təxribata hazırlaşmamışdı. Bəli, sanki informasiya təxribatına da hazırlaşmışdı. Siz qeyd elədiniz, bir çox profillər əvvəldən hazır idi sanki bu məlumatı yaymağa. Və elə isə mən yaxşı xatırlayıram, Tovuz döyüşləri gedəndə siz sosial media hesabınızda maraqlı təkliflərlə çıxış elədiniz. Necə edək ki, sosial belə gərgin vəziyyətdə sosial medianı ən azından mümkün qədər nəzarət altına ala bilək, ən azından Azərbaycan əleyhinə olan informasiyaları ya zərərsizləşdirək, ya da onların dezinformasiya olduğunu çatdıra bilək. O mövzu ətrafında danışaq, təklifləriniz. Bizim bir dəqiqə mətbuat olaraq, yəni sözlü də jurnalist fəaliyyət göstərirsiniz. Problemimiz odur ki, bizim cəmiyyətimiz, kütləmiz, insanlarımız çox vaxt sosial şəbəkə səhifəsindən xəbər saytını, agentliyi ard edə bilmir. Bəli. Ən böyük problem budur. Məsələn, hansısa bir Instagram xüsusən kütləvi baxımından daha geniş yayılır ölkəmizdə. Adi bir Instagram səhifəsinin yaydığı məlumata daha çox inanır. Nəinki hansısa ciddi bir agentliyin, televiziyanın və yaxud da məlumatı yalnız oradan əldə edir və alternativ tapmır. Yəni biz hər zaman bunu deyirik ki, çıxışlarımızda, efirlərdə ki, Azərbaycan insanı özü üçün müəyyənləşdirməlidir. Hansı xəbər saytına güvənmək olar, hansına olmaz. Hansı xəbər saytı informasiya verir, ya hansı dezinformasiya verir, hansı tutaq ki, show, reyting tipli məlumatlarla önə çıxır, hansı ciddi məlumatlarla. Biz bunu ayırd edə bilmirik və siz deyirsiniz ki, mən həqiqətən də çox pis olmuşdum bu məsələlərdə. Yəni iyul döyüşlərində biz gördük ki, belə deyək, Müdafiə Nazirliyinin rəsmi məlumatları yoxdur. Yalnız Ermənistan tutaq ki, Müdafiə Nazirliyi var. Şuşan Stepanyan, onun hansısa bir belə deyim, Facebook səhifəsində məlumat yayımlayır. O da özü üç dildə o məlumatı yayımlayır. Həmin dəqiqə bizim o səhifələr götürürlər, onu yayırlar. Məsələn, şəhid oldu nə qədər insan və yaxud da hansısa yüksəliklərlə bağlı bu məqamlar əslində informasiya müharibəsində ən önəmli faktorlar olmalıdır. Amma çox təəssüf ki, bizim problemimiz odur ki, bu dəqiqə sosial şəbəkə səhifələrinin belə deyim, 90%-in admini jurnalist deyil. Ümumiyyətlə bəlkə heç təhsili yoxdur. Təhsili yoxdur. Yəni jurnalistika adiyyatı olmayan insanlardır. Belə deyim, bayağı məlumatlar yayıblar, həndiyə qədər tutaq ki, özlərini söydürməklə popülyarlıq qazanıblar. Bəli.
cəmiyyət tərəfindən negatif qarşılanan, təhqirlə qarşılanan insanlar kimlərdir? Onları yayıblar və onların hesabına bu adamlar 300 minlik, 500 minlik səhifələr əldə ediblər və belə həssas məqamda da məlumatı bilmirlər. Məsəl üçün, hansı xəbər? Yəni, baxırlar ki, öz üstündən şəhid xəbərdir, bizim paylaşaq çoxlu şəhər gəlsin, bəli. Allah rəhmət eləsin, insanlar çox yazsın. Amma bunu biz rəsmi mənbədən, biz bunu avqust döyüşlərində fəsadlarını gördük ki, həqiqətən də çox problemlər yaşanmış həmin dövrdə mətbuatımızda, amma ondan sonra bu ilə bağlı belə deyim, konferanslar keçirildi dövlət səviyyəsində və bir növ artıq Azərbaycan mətbuatı bildi ki, hansı xəbəri vermək olar, hansı xəbəri vermək olmaz, amma səhifələr bunu bilmirlər. Mən də təklifim ondan ibarət idi ki, həqiqətən də bu səhifələrlə bağlı bir ayrıca bir qurum mu deyim, siyasət olmalı. Deyim, fərq etməz, yəni mətbuat şurasında bir qurum olmalı ki, bunları yönləndirsin ki, məsəl üçün, siz ictimai rəyə təsir edirsiniz, siz belə deyək, biz bugün müharibə şəraitində yaşayırıq. Məsuliyyətinizi dərk eləməlisiniz. Bəli, sizin hansısa bir məlumatınız düşmənin əlinə belə deyim, əlavə üstünlük verə bilər. Bunlarla bağlı mütləq, təbii ki, KİVDF bu işdə çox önəmli rol oynamalıdır. Qəzetlərə maliyyə ayrılır, çox gözəl. Amma bu səhifələr axı ictimai rəyə təsir edir. Axı onların yarım milyon, 600 minlik belə deyim, səhifələri var, insanları var. Onlarla bağlı mən demirəm, indi pandemiya dövrüdür. Webinar təşkil etmək olar, tutaq ki, 20-30 nəfər səhifə admini toplayın, hansısa bir media mütəxəssisi, media eksperti. Hacı bəy, bu mövzuya istiqamət göstərsin. Bu önəmlidir. Mənim də təklifim bundan ibarət idi. Çox vacib məsələlərdir. Mən xüsusən də bir Belarusiyada son vaxtlar baş verən hadisələr mən hesab edirəm ki, bu sosial şəbəkələrin gücünü və həm də təhlükəsini yenidən ortaya çıxardı. Yəni siz bilirsiniz, Belarusiyada prezident seçkilərindən sonra hətta müxalifətin lideri proseslərdən çəkildiyini elan edib başqa ölkəyə keçsə də, heç kimi gözləmədiyi bir anda bir Telegram kanalı ilə xalq səfərbər oldu və bu gün də bu aksiyalar davam edir. Və burada bir məsələ də ortaya çıxdı. Sanki biz Facebookun daha doğrusu sosial şəbəkə Azərbaycan segmenti olaraq və ya ümumiyyətlə ölkəmiz olaraq sanki yenilikləri sonradan takip etmiş kimi oluruq. Yəni, məsələn, biz Facebook artıq gücləndikdən sonra dərk elədik onun gücünü, deyək ki, Instagram gücləndikdən sonra artıq orada boşluqları görəndən sonra, indi də artıq Telegram çox sürətlə dünyadakı sosial şəbəkələrin yeni bir qolu kimi prosesləri idarə edir, amma çox təəssüf ki, mənə elə gəlir ki, bizim Telegram sosial şəbəkəsində olan gücün hesablarımızın sayı çox azdır. Bunlardan xəbər saytlarından mən səhv etmirəmsə bir neçə xəbər saytı var ki, orada auditoriya çıxır, onlardan biri sizin xəbər saytıdır. Biz həqiqətən mi gözləməliyik bizim hansısa sahədə boşluqlar üzə çıxsın? Yoxsa niyə biz trendləri müşahidə etmirik və ona uyğun artıq hazırlıqlı olmuruq? Çox gözəl sualdır. Fərdi, mən bir şey deyim, siz deyirsiniz ki, tutaq ki, bu gözlənilmədən ortaya çıxdı. Amma əslində belə deyil. Xüsusi xidmət orqanları var ki, Avropanın. Onlar bunu əvvəlcədən planlaşdırırlar. Onlar bugünü düşünmürlər. 5 il, 10 il sonra gündəmdə, aktivitetdə nə olacaq, hansı sosial şəbəkə, onu bilirlər. Məsəl üçün, bəli, mən razıyam, mən çox yaxından izləyirəm Belarus hadisələrini və orada olan qrupları mən görürəm ki, və bu qruplarla bağlı mən araşdırma aparmışam. Məsələn, bu dəqiqə Belarusda olan hadisələri Next Live adlı bir Instagram, Telegram səhifəsi var ki, onlar idarə edirlər və belə deyim, onların bir ay bundan öncəyə qədər 500 min, 600 min yaxın takipçisi var idi, izləyicisi var idi. Artıq amma mən bugün baxdım 2 milyondan çoxdur. Yəni ki, bir aya 1 milyon yarım insan və deyim ki, Tixanovskayın ölkədən gedməsindən sonra bütün prosesləri bu Instagram Telegram səhifəsi idarə edir və orada olan bütün ki, bugün bugün axşam saat 6-da biz gedirik filan meydana, oradan çıxırıq, ora gedirik. Məlumatlar, videolar həmin dəqiqə göndərilir, paylaşılır çox operativ şəkildə və bunun yaradıcısı Putilo adlı bir şəxsdir, yəni 35 yaşı var səhv etmirəmsə, o Belarus hakimiyyətinə qarşı müxalif bir şəxs olub, daha sonra qaçıb ölkədən, hazırda Polşada yaşayır səhv etmirəmsə və oradan o prosesləri idarə edir. Yəni ki, bu adamı belə deyək, siyasi meydandan biraz təzyiqlər deyir ki, mən təzyiq olub, qaçıb Polşaya, Polşada oturub və həmin dəqiqə, yenə deyirəm, onun kütləsi var deyə, özü də heç bir yerdə bilinmir bu səhifənin adminlərinin IP adresləri falan filan. Bu ilə bağlı da Rusiyada ona axtarışı verib və o belə deyək, bütün kütləni idarə edə bilir və bugün 2 milyon insan onun sözü ilə oturub durur və bu hamısı düşünülmüş bir şeylərdir. Bundan başqa orada var Meduza adında bir kanal var, Mikroskop Media adlı bir Telegram kanalı var ki, bunun mərkəzi Latviyadır və mən bir məqamı deyim ki, Mikroskop Media adında Azərbaycanda da belə bir platforma yaradılıb. Bəli, bəli. Bəli, var. Yəni Facebookda da var. Bunlar əlaqəlidir mi bir-biri ilə? Instagramda var və onların mərkəzi Latviya ölkəsindədir və onların maliyyəsi Almaniyadan ayrılır.
Maraqlı faktlar. Bunların hamısının kökündə, özür istəyirəm, hamısının bütün bu Telegram kanallarının kökündə sırf Rusiya hakimiyyətinə qarşı mübarizə dayanır və Rusiyaya yaxın olan ölkələrə qarşı. Hacı bəy, bax biz o indi krizləri görürük. Sualımın əsas hissəsi oydu. Bax bu kriz dönəmlərinə Azərbaycan necə hazır olmalıdır? Çünki bilirsiniz, nə siyasi mübarizələr, hətta döyüşlər belə 50% ən azı sosial şəbəkələrdən gedir. Bax indi bu Telegramın gücünü siz danışdınız. Hətta mən səhv demirəmsə, Belarusda bütün sosial şəbəkələr məhdudlaşdırılıb, düzdürmü? Bir Telegram qalıb. Telegram da qalıb əslində, sadəcə orada telefon da falan göndərilir məlumatları. Belə olan halda biz nə etməliyik? Yəni bax deyək ki, ölkəmizin milli təhlükəsizliyinin qorunması, milli maraqlarımızın qorunması, gələcəkdə ölkəmizə qarşı da mümkün təxribatların qarşısının alınması üçün nə təklif edirsiniz? Burada Telegramdan soruşdum. Mən Telegramın da rəhbəri var, Pavel Durov. Ya o adam da Rusiyanın ən böyük platforması Kontakte var, saytdə olan, tanışlıq saytıdır. Onun rəhbəri idi. Ondan sonra onun biraz Rusiya hakimiyyətinin araları dəydi və o Kontakte-ni satmaq məcburiyyətində qaldı. Ondan sonra Telegramı yaratdı və Telegramı yaradanda da o bəzi məqamlar vardı Rusiyanın belə deyə maydan hadisələrində, Ukrayna hadisələrində falan filan ki, bəzi məlumatları bundan istəmişdi Rusiya hökuməti. Bu bunu qəbul etmədi və ölkədən qaçdı. Getdi Cənubi Amerikaya, sonra gəldi Dubaya falan, Avropada yaşayır. Bəli, hazırda da. Bəli. Və belə deyim də, o adam özü də belə baxanda, yəni sırf bu Telegramı yaradanda işte sosial şəbəkə adını yaratmayıb. Sırf siyasi şəbəkə, yəni təbii. Siyasi ki, Rusiya hakimiyyətinə qarşı və yaxud digər dövlətlərə qarşı ki, bunun əslində öz marağındadır ki, bu cür mən dediyim o Next Live olsun, Meduz olsun, Mikroskop Media olsun, bu kimi hətta bu yaxınlarda bir məsələ oldu. Bu son günlər yenidən Belarus hadisələri gündəmində oldu. Telegram özü bir kanal yaratdı, Telegram rəhbəri tərəfindən. Aha. Ki, siz kimə səs vermisiniz? Yəni özdə qoydular yalnız Belarus vətəndaşları oraya daxil ola bilərlər. Kimə səs vermisiniz? Və orada yəni Tixanovskaya 79% yaxın səs yığdı. Bunu və bütün dünyaya göstərdilər. Yəni bütün Avropa İttifaqı ölkələrində, Avropa Birliyində, Amerika dünyaya ki, tutaq ki belə bir hadisələr baş verir. Yəni bunlar özləri onun marağında olan insanlardır və qaldı sualın ikinci məqamına, səsinə ki, biz nə etməliyik? Biz ayıq sayıq olmalıyıq. Yəni biz düşünməli deyilik ki, məsələn bu səhifələr artsın, sonradan biz mübarizə aparaq. Biz özümüz yəni mən yenə deyirəm, sakit dönəmdə, yəni sabit dönəmində bu kimi məsələləri önəm ayırmalıyıq. Yəni tutaq ki, artıq bu Next Life kimi artıq hadisələr cərəyandan çıxandan sonra biz bunun qarşısını ala bilməyəcəyik. İndiki məqamda biz özümüz belə deyim, güvənilir informasiya mənbələri hansıdır, xəbər saytları hansıdır, dövlətçilik baxımından belə deyim də xidmət edən saytlar hansıdır, onlara ən azından bir kütlə toplamalıyıq ki, daha sonra bu kimi belə deyim, neqativ xəbərləri yayan dövlətçilik dediyim kimi Almaniyadan, Polşadan, Latviyadan, Litvadan və digər ölkələrdən mayələşən kanallar bizi üstələməsin. Amma çox təəssüf ki, əslində bizdə də o problem var. Siz bilirsiniz, müxtəlif xarici ölkələrdə yaşayan müxtəlif azərbaycanlılar, yəni sonuçta yenə deyirik, Azərbaycan demokratik dəyərlərlə idarə olunan bir ölkədir. Burada tənqid, hakimiyyətə qarşı müxalif olmaq heç bir belə deyək, problem yaratmır. Hacı bəy, əslində eyni problemlər dolayısıyla Azərbaycanda da yaşanır. Bu gün xarici ölkələrdə yaşayan müxtəlif azərbaycanlılar baxırsınız, onlar vasitəsilə, onların müxtəlif sosial şəbəkədəki kanalları vasitəsilə nə qədər dezinformasiya Azərbaycana idxal olunur və təəssüf ki, etiraf etmək lazım ki, bəzi hallarda biz bu dezinformasiyaların qarşısını ala bilmirik. Bəli. Belə olan halda təbii ki, biz sosial şəbəkələrin ən böyük problem odur ki, sosial şəbəkələr o insanlar üçün bir növ edim də öz başınalığı, tərbiyəsizlik mövcuddur. Yəni istədiyi məlumatı yayırlar, istədiyi istənilən insanı ağır cinayətdə ittiham edirlər və bir növ artıq özlərini belə deyim də tam bir təhlükəsiz mühitdə hiss edirlər. Yəni biz özümüz ölkə daxilindəyik, hər birimiz ki, haqqında qanun var, bilirsiniz ki, qanunla tənzimlənmiş cinayətlərin fəaliyyəti istənilən bir məlumatı yayımlayanda biz bunu ən azından üst məmələrdən dəqiqləşdiririk, qarşı tərəfin mövqeyini alırıq. Bir növ öz məsuliyyətimizi dərk edirik. Jurnalist prinsiplərini ortaya qoyuruq. Amma o adamlar yəni istənilən bir şəxs haqqında, yəni ki, fərq etməz bu adam kimdir, yəni nədir. Həmin dəqiqə bir saxta bir məlumat ən ağır cinayətdə ittiham edilir və düşünürlər ki, heç bir də belə deyim, cəzasızlıq mühitidir, heç kim mənə bir söz deyə bilməyəcək və siz deyirsiniz ki, bunlar artıq qloballaşır. İnsanlarımız da çox təəssüf ki, sensasiya, bu cür belə deyim, yalan məlumatlar, YouTube-un özündə nə qədər yalan məlumatlı başlıqlar var ki, yəni biz görürük ki, bunlar bir növ artıq işin o çənini tapıblar hələ ki, yalan başlıq qoymaqla, tutaq ki, biz 100.000, 200.000, 500.000 izləyici alırıq, follower sayılarımız artır və bir növ belə deyim də, bu dəqiqə sosial şəbəkələrdə yalan istehsal olunur. Doğrudur. Doğrular qalıb kənarda. Siz deyirsiniz kimi, rəsmi qurumların təkzib məlumatlarını heç kim oxumaz. Hamı o yalan məlumatlar hansı yayınlanırsa ona inanır və o adamlar kütlə yığırlar və bu kütlə bugün üçün bizim üçün normaldır. Amma sabahki tutaq ki, siz deyirsiniz kimi, müharibə şəraitində yox, sabah dövlətimizlə bağlı, dövlətçisiyle bağlı nəsə bir problem ortaya çıxanda əmin olun ki, indi o şov tipli məlumatdan yığdığı o
izləyici kütləsini ona istifadə edəcək. İnsan artıq dövləti müdafiə edən qurumlar və saytlar qaracaq kənarda həmin o məlumatları yayan, istehsal edən YouTube kanalları, Telegram kanalları, Instagram kanalları bir növ ölkənin gündəmini idarə edəcəklər və çox çətin bir proses bizi gözləyə bilər. Hacı bəy, maraqlı bir nöqtəyə gəldik. Belə deyək, bu sosial şəbəkələrin təbii ki biz burada belə bir fikir yaranmamalıdır ki biz internetin yalnız mənfi cəhətlərindən danışırıq. Əlbəttə internetin, sosial medianın bir çox insanlara, bir çox biznes strukturlarının, biznes sahələrinin inkişafına da böyük xidməti var. Bu təbiidir, amma təbii ki biz başı pozuq bir platformalardan həmişə təhlükə gözləməliyik. Və belə bir maraqlı məqama gəldik. Zaman-zaman sosial şəbəkələrdən qaynaqlanan belə problemləri əsas gətirərək həm dünyada, həm Azərbaycanda sosial şəbəkələrin fəaliyyətinin, ümumiyyətlə internetin fəaliyyətinin məhdudlaşdırılması və ya qanunla müəyyən formada tənzimlənməsi ilə bağlı müzakirələr yol açılır. Hətta qardaş ölkə Türkiyə belə bir qanun qəbul edib ki, müəyyən vaxtlarda sosial şəbəkələrin fəaliyyəti məhdudlaşdırıla bilər və Azərbaycanda da zaman-zaman bu müzakirələr açılır. Sosial şəbəkələrin, internetin fəaliyyətini məhdudlaşdıraqmı və ya qanunla tənzimləyəkmi və ölkə başçısının bir neçə dəfə mövqeyi olub ki, Azərbaycanda internet azaddır və azad olaraq qalacaq. Amma şübhəsiz ki, bu azadlıqdan da sui-istifadə halları zaman-zaman olur və bu təsadüfi sui-istifadə halları deyil, özünüz bilirsiniz, ağır nəticələrə bəzən səbəb olur. Sizcə çıxış yolu nədir? İnterneti, sosial medianı qanunlarla və ya başqa formalarda məhdudlaşdırmaqmı, yoxsa onun çağırışlarına cavab verən platformalar yaratmaq, onun çağırışlarla ayaqlaşa bilən mütəxəssisləri yetişdirmək, hansı daha doğru çıxış yoludur? Yəni mən açıq deyim məhdudlaşdırmanın əleyhinəyəm. Yəni ki mən düşünmürəm ki kimsə məsələn də bizim mövqeyimiz bəllidir. Biz dövlətçiliyi sevirik. Bəli. Kimsə məndən güclü olduğunu mən düşünmürəm bu sahədə. Yəni ki mənim şəxsi fikrim budur ki istənilən belə deyim də siz deyirsiniz o platformalarda mən mübarizə apara bilərəm bu şəxslərlə. Yəni ki heç birini belə hətta onlar belə deyim hətta yalan məlumatlar, saxta məlumatlarla belə belə bizim Facebook səhifəsini kəsə bilmirlər, Telegram kəsə bilmirlər. Biz nə qədər bayaq dediyim prinsiplərə riayət etməklə belə onlar bizi gəlib üstələyə bilmirlər. Yəni mən şəxsən öz adından deyə bilərəm ki, o adamları mən yəni ki hamısından mübarizə apara bilərəm. Yəni ki sağlam bir rəqabət qurulsun, mən mübarizə aparmağa hazıram onlarla istənilən platformada. Amma təbii ki bu baş pozuqluq çoxdur. İstənilən halda da burada çox neqativ hallar ortaya çıxır. Yəni ki, təkcə siz deyirsiniz məsələlərlə bağlı deyil. Məsələn, narkomaniya belə baxdıq son vaxtlar yəni ki, təbliği var burada və yaxud uşaqların belə deyim də cinsi azlıqlara marağı var, yaradılır. Yəni çoxdur. Yəni ki bizim genofondumuz məhv edilir. Yəni ki bu çox böyük istiqamətdir. Genofondumuzu məhv eləmək üçün və bu adamlar da fərd. Mən görürəm ki, son vaxtlar, son bir 5 ildə bu məsələ odur ki, milli mənəvi dəyər adına bizdə nə varsa hamısını belə deyim məhv etmək məqsədli bir plandır. Məqsədli. Yəni ki bizim xalqımızın sevdiyi kimdir? Tutaq ki, şəhidlər olsun, milli qəhrəmanlar olsun, özünüz görmüşsünüz, yaxında bir psixoloq vardı, milli qəhrəmanlar, nələr yazırlar, yəni olmaz belə, istənilən halda bunun tənzimlənməsi önəmlidir və dediyimiz kimi Türkiyənin özündə hansısa bir hadisə baş verəndə, belə fövqəladə hadisə baş verəndə həmin dəqiqə media yasağı gəlir. Yəni media qadağası qoyulur saytlara, agentliklərə ki, tutaq ki, bu xəbərlə bağlı yalnız rəsmi qurumların mövqeyini verə bilərsiniz. Kimsə bunu versə, bu artıq... Amerikada da belədir, 11 sentyabr hadisələrini xatırlayır. Bəli, bəli, hər yerdə bəli. Bizdə amma elə deyil, bizdə bir məlum hadisə baş verir. Çox sevinirəm ki, bizdə bu cür hadisələr çox baş vermir. Yəni, fövqəladə hadisələr, Allah eləməsin, terror aktları falan deyil məsələlər bizdə çox baş vermir. Amma baş verdiyi halda bu adamlar, yəni ki, canlı yayım açıb çox belə ölkəni belə deyim, çaxnaşmaya, qarşı durmaya gətirə bilərlər. Biz gördük, elə 15 İyul hadisələrini gördük ki, əskərə dəstə, şəhidlərə dəstə aksiyasında nə qədər oldu? Həmin dəqiqə canlı yayım açdılar, insanları meydanlara səslədilər ki, çıxın, etiraz edin. Əslində onun məqsədi tam başqa idi. Yəni ki, bizim xalqımız öz şəhidlərinə sahib çıxmaq sonra çıxmışdı. Amma gördük ki, artıq yavaş-yavaş bundan sui istifadə edildi. Milli məclisə hücum edənlərimiz gördük. Bu kimi hallar çoxdur. O baxımdan da bu önəmli. Təbii ki, mən düşünmürəm ki, indi reallığı danışmaq lazımdır ki, Facebook və yaxud Instagram Azərbaycanda ofis açarlar. Hətta heç Türkiyənin özündə mən bildiyim qədərində hələ ki, yalnız YouTube-un ofisi var. Onlar özləri regional aça bilərlər. Amma Azərbaycanla bağlı biraz kiçik bazar olduğu üçün əhalinin sayına görə belə tənzimləməni biz özümüz ən azından dediyim kimi mübarizə aparmalıyıq və insanları bu məlumatları sübut etməliyik ki, hansı xəbər saytı, hansı informasiya resursu düzgün məlumat verir, hansısı yanlış. Hacı bəy, həqiqətən çox ətraflı və məqamlara toxundum və istəyirəm söhbətimizin yekununu bu istiqamətə gətirək ki, siz qeyd elədiniz ki, məhdudlaşdırmadansa bu işin mütəxəssislərinin önə çəkilməsi. Mən də əslində o fikirdəyəm. Bu işi bacaran real adamların dövlətçilik mövqeyində olan, eyni zamanda bu işi ən az mütəxəssisi qədər bilən insanları önə çəkilmək vacibdir. Bu daha doğru belə deyək də bu dezinformasiya ilə mübarizə yolu ola bilər. Və sizcə
artıq sosial mediyaya, sosial şəbəkələrə akademik bir yanaşmanın zamanı gəlməyibmi? Yəni mən hesab edirəm siz jurnalistika fakültəsindən məzun olmuşsunuz, Bakı Dövlət Universitetində, Türkiyədə təhsil almışsınız eyni zamanda və siz yaxşı bilirsiniz ki, mən başqa ölkələr demirəm, qardaş ölkə Türkiyədə artıq yeni media jurnalistika fakültələrində ayrıca bir kafedra kimi, ayrıca bir elm sahəsi kimi tədris olunmağa başlayıb, çox sayda kitabları var. Amma təəssüf ki, biz yeni media ilə bağlı, sosial media ilə bağlı, hətta deyək ki, Google kimi böyük axtarış sisteminin Azərbaycan segmentində belə normal informasiyalar tapa bilmirik. Bəli. Bu nə təklifləriniz nədən ibarətdir? Bizim jurnalistika fakültələri bu istiqamətdə hansı işlər görülməlidir və biz belə bir mütəxəssisləri yetişdirmək üçün nələr etməliyik? Yəni belə deyim də Fərid, mütəxəssis yetişdirmək üçün mütəxəssis olmalıdır. Gözəl. Yəni ki, bəli, indiki mərhələdə bizdə yəni sosial media ilə bağlı nə qədər mütəxəssis var? Bəli. Ki indi mən jurnalistika məzunuyam. Bəli. Orada bizim müəllimlərə hamısına hörmətim var mənim. Amma tutaq ki, belə deyim, yaşlı bir müəllimə sən yeni media fakültəsini versən belə, bəli, kafedrasını versən belə, bəli, o sənə hansı yeni məlumatları, bilikləri verə bilər? Yəni, bu da bəli, başqa bir mövzu aslında. Bizdə yəni ki, mütəxəssis qıtlığı var bu sahədə. Amma təbii ki, yavaş-yavaş zaman-zaman biz gördük ki, məsəl üçün də hansısa qeyri-hökumət təşkilatlarının bloqerlərlə bağlı təlimlər olurdu, xüsusən bir 5 il, 6 il əvvəl. Yəni, bu istiqamətdə biz gənc mütəxəssislərimiz var bizim, yəni ki, bu sosial media ilə bağlı bilənləri var. Yəni təlim kimi keçirilir. Amma təbii ki, Türkiyənin özündə haqlar işləri olsun, yeni media olsun, bunlar bir bölüm kimi tədris olunur və oranı da bitirən insanlar artıq cəmiyyətdə bir növ öncül bir şəxs kimi hansısa istiqamətdə, hansısa bir hadisə baş verən çıxır cəmiyyətin qarşısına, hansısa bir məsələlərdə məlumat verir ki, tutaq ki, əziz xalqın bunu etmək olmaz, bu məlumatlar yaymaq olmaz, bunu yaymaq olar, bu bizim dövlətimizin əleyhinədir, dövlətçiliyimizin əleyhinədir. Yəni bu istiqamətdə mən düşünürəm ki, xüsusən Bakı Dövlət Jurnalistika Fakültəsinin üzərində çox böyük düşür ki, onlar bu istiqamətdə işlər aparmalıdırlar. Təkcə ola bilər ki, indi biz məsələn də hansısa, belə deyim, kimya mütəxəssisi bunu keçməyə məcbur olmaya bilər. O zaten, amma onu bir yönləndirən bir təlim şəklində mi deyim, bir onlayn şəkildə və yaxud da digər formada mütəxəssislərə ehtiyac var ki, keçirilməlidir. Təbii ki, məktəblərdə mən düşünürəm ki, biraz buna ehtiyac yoxdur hələ ki. Yəni çünki zaten bizim şagirdlərimizin dərsi çox ağırdır. Yəni ki, onlar eyni anda nə qədər dərs keçirlər. Bunu da ona yükləmək olmaz. Onlar onsuz da belə deyim də artıq uşaqların 5 yaşında, 6 yaşında hamısı TikTokdan istifadə edir. Girirlər Instagrama, canlı yayım açırlar. Bəlkə də 40 yaşlı bir müəllimin, pedaqoqun eləyə bilmədiyi şeyləri hamısını bilirlər. Yəni ki, sırf hələ mütəxəssisdir mən də deyirəm. Və istiqamət odur ki, istənilən halda jurnalistika tələbələri, yeni gələn gənclərimiz daha çox bu sahəyə maraq göstərməlidir. Hmm. Artıq qəzet tarix olub. Bəli. Qəzetçilikdə öyrəniləcək bir şey yoxdur. Zaten siz gəlirsiniz praktikaya, bir ay ərzində bunu öyrənirsiniz. Amma yeni mediyanda adi elə bir Facebook-un özündə yüzlərlə funksiya var. Messenger ayrıdır, business manager var. Onun elə içinə girəndə belə oradan çıxmaq olmur. Yəni o qədər çox funksiyalar var. Yəni bu özü bir tez mövzudur. Hazır mənə elə gəlir ki, bizim KVDF-nin kütləvi informasiya vasitələrinə dövlət dəstəyi fondunun yeni rəhbərliyi gəlib, biz elə yeri gəlmişik. Onları da təbrik edirik və uğurlar arzu edirik. Mənə elə gəlir ki, mən onların əsasnaməsi ilə tam tanış deyiləm, amma hər halda yəqin onlar da müasir dövrün çağırışlarını görürlər, müşahidə edirlər və siz mənə elə gəlir bir çox jurnalistlər, o cümlədən siz də zaman-zaman çıxışlarınızda demişsiniz, mütləq yeni internet media ilə, mütləq sosial şəbəkələrlə bağlı müxtəlif layihələr həyata keçirilməlidir və internet medianın gücü bir daha anlaşılmalıdır. Yəni bu çox vacibdir. Bəli, bizim... çox önəmli bir faktordur. Mən yenə qayıtmaq istəyirəm. İndi biz qəzetlərə maliyyə ayrılır. Çox gözəl. Yəni mənim bu işim yoxdur. Peşəkar insanlar çalışır orada. Amma yenə deyirəm, bu adi elə xəbər saatları olsun, Instagram səhifələri, Facebook, bunlarla bir ən azından bir təlimlər. 100%. Onlar cəlb olunmalıdırlar bu şəkil. Ən azından hiss etsinlər ki, belə bir qurum var və bu qurum onları belə deyim də yönləndirə bilər. Onlara dəstək, mən demirəm maddi dəstək, hətta mənəvi dəstəyini belə o qurum xəbər saatları, səhifələri koordinasiya olunmalıdır. Koordinasiya olunmalıdır. Olmalıdır ki, çünki çox önəmlidir, yenə deyirəm, KVDF-nin çox maraqlı layihələri var qəzetlərdə, məsələn, çox Qarabağımızla bağlı, milli mənəvi dəyərlərimizlə bağlı, ya bu ilə bağlı ayrıca səhifələr ayrılır qəzetlərdə. Amma tutaq ki, siz düşünün ki, o hansısa bir, belə deyim, böyük YouTube səhifəsində yayınlansa, Instagram səhifəsində yayınlansa, Facebook səhifəsində yayınlansa, nə qədər insanı o milli mənəvi dəyərləri biz aşılaya bilərik. Və mən düşünürəm ki, KVDF də son vaxtlar biraz virtual bir muzey yaradılıb. Mən özüm maraqlı onun saytlarına baxdım. Çox maraqlı bir layihədir. İndi təbii ki, saytlar yenilənir, bu kimi istiqamətdə işlər aparılır. Düşünürəm ki, yəni gələcəkdə bu kimi məsələlərə önəm verəcəklər. Təşəkkür edirəm Hacı bəy. Önəmlidir. Son bir sualla müraciət etmək istəyirəm. Aprel döyüşləri, ardınca Tovuzda baş verən döyüşlər, ümumiyyətlə bir çox ölkəmizdə baş verən hadisələr bir həqiqət də ortaya çıxartdı ki, bizim əslində haqlı olduğumuz
məsələləri dünya ictimaiyyətində çatdırmağımızda bir sıra hallarda problemlərə rastlaşırıq. Təbii ki, dövlət xətti ilə ölkənin rəsmi şəxsləri vasitəsilə bu işlər aparılır. Amma biz bəzən haqlı olduğumuz məsələləri dünya ictimaiyyətində çatdırmağa və onlardan lazımi dəstəyi almaqda müəyyən boşluqlarla, problemlərlə üzləşirik. Sizə elə gəlmirmi ki, Azərbaycandakı kütləvi informasiya vasitələri, qəzetlərdən internet saytlarına qədər fəaliyyətinin mühüm bir istiqaməti kimi xarici media ilə işi əsas götürməlidir. Və bu mən izlədim aprel döyüşlərində də, ondan sonra Tovuz döyüşlərində də sizin də qardaş ölkə Türkiyənin və bir sıra digər ölkələrin mediyalarla əməkdaşlığınızı. Sizcə Azərbaycanın xarici kütləvi informasiya vasitələri ilə Azərbaycan mətbuat ümumi əməkdaşlığı hansı səviyyədədir və bunu inkişaf etdirmək üçün biz nələr etməliyik? Yəni fərdi mən yenirəm üzr demək olmasın. Siz özünüz də yəni ki bir neçə ölkədə bu telekanallara çıxdınız, məlumatlar verdiniz. Azərbaycan həqiqətləri ilə bağlı xəbərləri çatdırdınız. Çox gözəl, yüksək qiymətləndirirəm. Amma bu nəyin üzərində qurulub? Fərdi münasibətlərin, bəli. Yəni şəxsi münasibətlərin. Sistem olmalıdır. Falan kəs mənim dostumdur, ona deyirəm, o məni tanıyır, mövqeyi bəllidir. Bu sistemli olmalıdır. Yəni bunun özündə, yəni dövlətimizin də KVDF özü də bu işlərdə maraqlı olmalıdır, dövlətimiz də maraqlı olmalıdır. Təbii ki, indi biz informasiya müharibəsi dövründə yaşayırıq və Mehriban xanım Əliyeva da çox hörmətli son bəyanatında bildirdi ki, döyüş artıq klaviaturun arxasını gedir. Yəni siz özünüz belə yəni ki, sosial şəbəkələrdə yaydığınız bir məlumat özü də bir belə deyim, müharibə şəraitində düşmənə vura biləcəyi bir zərbə ola bilər. Doğru. Bu çox önəmli faktor idi. Həqiqətən çox maraqlı bir tezis idi. Bu istiqamətdə işlər aparılmalıdır. Yalnız şəxsi münasibətlərlə deyil, dövlətimiz özü maraqlı olmalıdır ki, Azərbaycan həqiqətləri ilə bağlı məlumatlar yayılmasın. Yəni Belçikanın özündə siz gördünüz ki, orada qarşıdurma olmuşdu, bizim gənclərimizi döyübdülər və 2 gün sonra xəbər yayımlandı ki, Belçika mətbuatında güya bizimkilər onları döyüblər. Yəni ki, bu cür San Francisco'da belə hadisələr həqiqətən də çoxdur və düşmən də hər zaman hansı yolla, belə deyək, Sumqayıt hadisələr olsun, 92-ci il, 93-cü ildə Çingiz Mustafayevin çəkdiyi kadrlar olsun, hər zaman onu öz adından çıxarmağa bacarır. Bəli. Yəni ki, biz görürük ki, Azərbaycan, yəni ki, biz qalmışıq kənarda, masum durumda qalmışıq da, amma onlar yəni haqsız olur. Zərər çəkən də biz, haqqımıza mənfi yazılandı. Haqlı olurlar, biz haqsız duruma düşürük. Bu baxımdan da çox önəmlidir ki, bizim bir istiqamət ayrılmalıdır. Xarici media jurnalistlər, xarici jurnalistlər ölkəmizə dəvət olunmalıdır. Gələndə Tovuza aparılmalıdır, cəbhə bölgəsinə aparılmalıdır. Buradan jurnalistlər müəyyən təlimlərə göndərilir. Onlar gəlmədilər, bura tanımadılar ölkələri. Biz baxmalıyıq, yəni hamı Azərbaycan düşmən deyil. Yəni istənilən halda xarici media deyəndə onlar da yəni obyektivlik ön planda olur. Yəni onlar hər zaman iki mövqeyini də işıqlandırmağa, təbii ki, maraqları yoxdursa hər iki mövqeyini işıqlandırmaq istəyirlər. Amma siz onlara əgər diqqət ayırmırsansə, tutaq ki, xəbər açıqlama vermirsənsə, məlumat vermirsənsə, o təbii ki, bir məallı xəbəri verəcək, bir tərəfdə verəcək. Bu da bizim əleyhimizə işləyəcək. Amma çox önəmli faktor odur ki, biz çalışmalıyıq xarici medianın, Türkiyə qardaş ölkəmizdir, onlarla əməkdaşlıq edirik. Amma yəni ki, başqa ölkələr var, Rusiya mətbuatı olsun, Avropa mətbuatı olsun ki, onlara biz həqiqətlər çatdırmalıyıq. Xüsusən gənclər müstəvisində, jurnalistlər müstəvisində ki, onlar yəni günü sabah hansısa bir mövqeyə yüksələ bilərlər ölkələrində və yaxud da elə hansısa bir media orqanı rəhbəri olanda Azərbaycana qarşı fikirləri heç də bir məna olmasın. Bu cür Tovuz döyüşləri, aprel döyüşləri kimi hadisələrində Azərbaycan mövqeyindən çıxırsınlar. Amma Hikmət müəllim Hacıyev mən qiymətləndirirəm ki, xüsusən də çox aktiv yəni ki, dünya mətbuatında bu məsələlərdə ön plana çıxdı, onlara müsahibələr, debatlara çıxdı, hətta Ermənistan Xarici İşlər Nazirliyi ilə. Bu çox önəmli faktlardır və bunlar belə deyim, 30 il öncəki 1-ci Dağlıq Qarabağ müharibəsində bunlar yox idi. Yox idi, bəli. Artıq biz 21-ci əsrdə biz görürük ki, biz müharibənin təkcə cəbhədə deyil, sərhəddə deyil, artıq informasiya müharibəsində aparırıq və mən düşünürəm ki, çox da biz geri qalmadıq bu hadisələrdə. Hətta biz ön plana çıxdıq. Bu dəfə çünki haqlı biz mövqeyimiz var. Haqlı mövqeyini müdafiə eləyirik. Bu daha asandır. Bu baxımdan da təbii ki, biraz da dövlətin dəstəyi olmalıdır ki, gənc jurnalistlərimiz xarici media ilə əlaqələrini qursunlar. Eyni zamanda xarici jurnalistlər Azərbaycan gəlsinlər, bizi tanısınlar, sevsinlər və Azərbaycan həqiqətlərini dünyaya çatdırsınlar. Təşəkkür edirəm Hacı bəy. Həqiqətən də informasiya texnologiyalarının, daha doğrusu informasiya savaşının aparılmasında müasir alətlərdən istifadə artıq bir arzu deyil, bir zərurət halına gəlib. Mən sizə təşəkkür edirəm. Verilişimizin ilk qonağı olduğunuz üçün hesab edirəm ki, bugün sosial şəbəkələr, onların siyasətə, ictimai siyasi proseslərə və gündəmin müəyyən olunmasına olan təsirləri ətrafında geniş söhbətlər apardıq. Məsələyə həm belə deyək ki, gündəm
gündəmin aktual mövzuları, həm də akademik tərəfdən yanaşdıq. Mən sizə bir daha minnətdaram. Mən də uğurlar arzulayıram. Həqiqətən də əminəm ki, Etor TV çox qısa müddətdə uğur qazanacaq. Çünki rəhbəri sizsiniz, siz də Azərbaycan mətbuatında, qeyri-hökumət təşkilatları səviyyəsində tanınan bir gəncsiniz. Əminəm ki, Fərid, sən başçılığınla, sizin başçılığınızla inşallah komandanızda gənclərdən ibarətdir. Çox qısa müddətdə Etor TV Azərbaycan internet məkanında öz sözünü deyə biləcək. Çox sağ olun. Çox təşəkkür edirəm. Çox sağ olun. Belə, dəyərli tamaşaçılar, bugün gündəm müzakirəsi proqramında sosial şəbəkələr, sosial media və onların ictimai-siyasi mühitə gündəmi olan təsirlərini müzakirə elədik. Hesab edirəm ki, Editor TV-nin ilk proqramı sizlər üçün faydalı oldu. Sağ olun, təşəkkür edirik.